Hər səsə salam yoldaşlar, videomuzun qonağı Dale Inspiron 35-20 notundakı problem bataryanın doldurulmamasıdır. Bu, ümumiyyətlə, bu tip anakartın eyni ilə Dale Inspiron 40-10 və 40-30'larını da görmüşəm. Bunun həm də ekran kartlı olan versiyası da var. Mistron platformadır DV15 MLK. Qeyd etdiyim kimi bataryamız şarj olmur. Təzə bataryadır bu. Batarya dəyişdirilib və bu batarya başqa notebookda şarj olur. Adaptor da dəyişdirilib. Adaptor orijinaldır. Mənim özümdə də test adaptorum var. Təbii ki, bu orijinal deyil, ancaq şarj edir. 90 wattlıq bir adaptordur. Və eyni problemdir. Ümumiyyətlə, bataryana bağladığımız zaman batarya tərəfindən gərginlik nə daxil olur anakarta, yəni bataryadan heç start almır. Həmçinin də adaptor bağlandı, notebook start alır, ancaq şarj olmur, batarya ümumiyyətlə təyin edilməyən formasında görünür. Problemi mən artıq taxmışam. Problem nədir? Anakartımızda qısa qapanma var və eyni ilə yenə də özünü gizlədən bir qısa qapanma, yəni bu tip problemlərdə özünü bildirməyən qısa qapanmaların diaqnostikası biraz zaman alır. Ancaq aşağı-yuxarı 2-3 dəqiqəyə anakartın problemi tapdım əslində, yəni baxış yöntəmi ilə. Anakart başqa servislərdə müdaxilə olmayıb, onu qeyd edim. Yəni ideal vəziyyətdədir. Yəni hər hansı bir ITROM-a müdaxilə olsun, multi-controller, battery charge controller. Çünki bu tip anakart təmirləri, daha doğrusu bu tip anakart problemlərində bir çox servislər ilk öncə dəyişdiyi controller, battery controller olur. Daha sonra görür, nəticə yoxdur, çəkir multi-controllerə, daha sonra giriş MOSFET-lərinə hücum çəkirlər. Yəni birbaşa əlaqəsi olmayan, yəni problemlə birbaşa əlaqəsi olmayan komponentlərə müdaxilə edirlər. Çünki ölçüm mütləq şəkildə lazımdır. İlk öncə mən özümün standart qida blokuna bağlayacağam. Bildiyiniz kimi bu Dell notebooklarında adaptor ID signal var və bu OneWire EEPROM vasitəsilə çalışır və informasiya signalını bataryanın, daha doğrusu adaptorun daxilindəki EEPROM-dan bu məlumatları alır, göndərir multikontrollerə, güc təyini qəbul olunur, ondan sonra batarya şarj olur. Bu güc təyini olmazsa, batarya heç bir zaman doldurulmur. Bu standart bir adaptor başlığıdır. Bunun daxilində ümumiyyətlə ID signalı boş vəziyyətdədir, yəni boşdur. Yəni bu tip başlıqların daxilində EEPROM yoxdur. Yəni, bu sadəcə anakarta start aldırar və əsla şarj etməz. Ancaq orijinal və ikinci istehsal olan, belə deyim, klon adaptorların daxilində EEPROM var və o səbəbdən də anakartımız, daha doğrusu bataryamız şarj olur. İlk öncə qida blokumuzun reaksiyasına baxaq. Mən başdan da qeyd etdim ki, anakartımızda qısa qapanma var. Və qida blokuna bağladığımızda bu qısa qapanma nə formada özünü bildirir? İlkin olaraq ona baxaq. Anakartımızı qida blokuna bağlamışam. Qida blokumuzu aktiv edək. Və gördüyünüz kimi anakartımızda standart bir gözləmə rejimdir və heç bir qısa qapanma reaksiyasını özünə bildirmir. Giriş MOSFET-lərimizin sağlamlığını yoxlayaq. Çünki giriş MOSFET-lərində problem olarsa, bəli, bataryamız şarj olmaz. Bu bizim ikinci MOSFET-imizdir, PU4002. Bu birinci giriş MOSFET-imiz, ikinci giriş MOSFET-imiz və bu da bizim şunt müqamətimiz. Birinci bizim MOSFET-imiz DC jack-dən sonra, ümumiyyətlə, Wistron platformalarda bu tipdə dizayn edilir. Çünki dediyim kimi bizim PSID signalımız var, bu multikontrollerə göndərilir və burada da bizim dövrəmiz var. Bu bir informasiya kanalıdır.
Yəni ölçüm etdiyin zaman 3.3 gərginliyini görə bilərik, ancaq bu ölçəcəyimiz voltaj kanalı olaraq bilinməz. Bu da bizim birinci MOSFET-imiz PU3801. Qeyd edim ki, bunların hər ikisi P kanallı MOSFET-dir. Multimetrimiz diod rejimdədir. Sağlamdır. Sağlamdır. Hər iki MOSFET-imiz sağlam şəkildədir. Giriş MOSFET-imizin qeyd terminal gərginliyi. MOSFET-lərimiz açıq şəkildədir. Şunt müqamətimizdə də gərginliyimiz qaydasındadır. Bu dövr isə bizim bataryamızın faz bobin bölməsidir. Bu bizim induktorumuz. Bu da 600 MOSFET-imiz, yəni bataryamız bu dövrənin sayəsində şarj edilir. Təbii ki, dövrənin bir hissəsi də batarya kontroller tərəfdədir. Burada isə ümumiyyətlə tam ölü bir voltaj var. Bu normal hal deyil. İndi isə bizim batarya fazımızın müqamət dəyərinə baxaq. Multimetrimiz müqamət rejimdədir. Ölçüm edək. Bəli, bura tam bir x-a qapanmadı. Bu normal hal deyil. Faz çıxışımız, baxın, buradır. Az öncə ölçdüyüm induktorumuz PL4001. Bu bizim alt və üst MOSFET-lərimizdir və bunun çıxışı da bataryamızı şarj edir. Daha sonra burada bir MOSFET-imiz var. Bu MOSFET də həmçinin bir kanallı MOSFET-dir. Təbii ki, bu MOSFET-imizi də kontrol etməyimiz lazımdır. Bu halda biz təyin etdik ki, baxın, bu kanalda qısa qapanma var. Yəni, burada qısa qapanma varsa, deməli, bizim MOSFET-imizin, baxın, drain terminalında da qısa qapanma var. Ancaq bu MOSFET adaptör bağlı olduğu halda MOSFET-imiz də bağlı şəkildə olacaq. MOSFET-imizin gate terminalı burada AD gərginliyinə bağlıdır. Yəni, adaptörü bağladığımız zaman giriş MOSFET-lərimiz aktiv olur. Burada 19 voltajımız var. Burada da 19 voltajımız var. VGS bərabər olacaq gate-imizə. Və bu formada MOSFET-imiz bağlı aldı olacaq. O səbəbdən adaptör bağlı aldığı halda buradakı olan bizim gərginliyimiz bu tərəfə keçməyəcək. Təbii ki, buradakı olan qısa qapanma da eyni ilə bu tərəfə qısa qapanmaya salmayacaq. İndi isə mən osiloqrafın köməyi ilə bizim üst MOSFET-imiz, deməli PU4004. Baxın, bu PU4004 gate terminalını ölçəcəyəm və bu gate terminalını ölçdükdən sonra təyin edəcəyəm ki, bizim kontrollerimiz bootstrap dövrəsi çalışır. Yəni bunu təyin etməyim lazımdır ki, yəni ilk adaptör bağlanda burada bir anlıq olaraq bir gərginlik görəcəyəm yoxsa yox. Osiloqrafda voltaj aralığımızı, yəni bir pilləmizi 200 millivolt olaraq, zamanımız 80 mikrosaniyə olaraq təyin etmişəm. Trigger tətikləmədə ortalama 300 millivolt olaraq təyin edilir. Orijinal adaptordan istifadə edəcəyəm. Çünki gözlədiyim siqnal aşağı bir gərginlik olacaq. Çünki bu kanalda qısa qapanma var. Uzun müddətli bir yüksək bir voltajı gözləmək olmaz gate terminaldan. Adaptörü bağladım. Və bəli. Bu bizim gate terminalımız. Yəni bootstrap dövrəsi tərəfdir bu.
kursorumuzla maksimum voltaj aralığına baxaq, görək nə qədər yüksəlib. Bəli, heç ortalama 1 volta qədər yüksəlmir. Normal haldır, baxın burada. Ortalama belə deyək. Zamanımız hardasa tam təpə nöqtəsi. Və başlanğıc nöqtəsi də ortalama hardasa buradan başlayır. Ortalama 670 mikrosaniyə bizim siqnalımızın yüksəlib daha sonra sönmə nöqtəsidir. Və burada artıq sıfıra düşür. Böyük ehtimal bu isə fazın qısa qapanma olan tərəfidir əslində. Yəni burada artıq kontroller çıxış dəyərinin aşağıdığını təyin etdiyiniz görə MOSFET-in kəskin bağlanması var burada. Baxın, burada bir, təbii ki, bu siqnalı genişləndirdiyim zaman az bir meyli olacaq, ancaq yüksəlib düşmə kənarı çox kəskindir. Bu da əslində çıxışda bir problem olduğunu bildirir. Baxın, bu isə. Buradan bura normal yüksəlişdir, daha sonra sancı kontroller tam işə düşür və PWM siqnalını göndərir. Ancaq burada anlıq bir düşüm var. Bu da çıxış fazımızın qısa qapanması ilə əlaqəli bir şeydir əslində. Face ID siqnalımı ölçümə edəcəyim. Bu bir informasiya kanalıdır. Sabit olaraq 3 nöqtə gərginlik olur. Ancaq osiloqrafı bu kanalı təyin edirik ki, görək adaptor tərəfindən göndərilən informasiya watt gücü multikontrollerə göndərilirmi? Bunu da ölçməyimiz lazımdır. Osiloqrafda mən həm trigger, həm də zaman və voltajı öncədən nizamlamışam, çünki bu informasiyanı rahat şəkildə tutmaq olmur. Və bu da bizim Face ID siqnalımızın EEPROM məlumatıdır. Adaptor tərəfindən gəlir və bu multikontrollerə göndərilir. Və baxın, bu Face ID siqnalımızın çıxış müqaməti burada yer alır. Dövrəsi də az öncə göstərmişdim. Çıxış olaraq artıq bu müqamətdən göndərilir bu multikontrollerimizə. Nadirən bu müqamət səhv adaptor qoşulduğu zaman dəyəri yüksəlir. Müqamət dəyərimiz qaydasındadır, ümumiyyətlə. Çünki informasiya baxdığımız zaman daim hər şey qaydasındadır. Özünü bildirmədiyini, yəni bu qısa qapanmanın bildirilmədiyini buradakı MOSFET-dən sizə izah etmiş olduğum ki, bu MOSFET-imiz bizim bağlı haldadır. Hətta belə bir şey də edə bilərik. Multimetrdə voltaj rejimi alırıq. Adaptor bağladım, fərq etmər orijinal və yaxud da qida bloku. Gate terminalı 19 volt. Bu da bizim giriş MOSFET-lərin çıxan olan kanalı, source pini. Gate terminalında 19, burada da 19. Çıxışda 0 və bu MOSFET bağlı şəkildədir bu formada. Və deməli, buna səbəb nədir? Bu artıq əyani baxışla təyin olan bir şeydir. Bizim burada bataryamızın konnektoruna, yəni fazdan çıxan, faz çıxışından sonra çıxan şunt müqamətimiz var. Bu bizim şunt müqamətimiz. APR 4016. Baxın, buradakı şunt müqamətimizdir və bu şunt müqamətimiz də batarya kontrollerə bağlıdır. Eyni ilə, baxın, girişdəki şunt müqamət kimi bağlı olan hissə.
Bu bizim çıxış gərginliyini yoxlayır. Belə ki, bundan sonra 2 ədəd SMD kondensatorumuz var. PC 4015 4016. 4015 4016 4015 kondensatorumuz əslində mikroçap var daxilində və qısa qapanmadadır. Və diqqətlə baxdığım zaman bu artıq sıradan çıxmış sayılır. Bunu ölçüm də edə bilərik. Multimetri diod rejim və yaxud da müqavimət rejimini alaraq buradakı kondensatoru ölçək. Deməli, bu kanal qısa qapanmadadır. Bu kondensatoru anakartdan ayırım mən. Qısa qapanmadadır. Adapterimi bağladım qida blokuna. Multimetrdən volt rejimi alaq və batarya voltajımıza baxaq. Yəni sabit vəziyyətdə batarya bağlı olmadığı halda 2.7 voltajımız var. Ancaq mən orijinal adapteri bağlayım bu dəfə. Bataryamızı taxdım. Və bəli, artıq bizim batarya şarjımızın şarj prosesi başlayır. Voltajımızı da ölçüm edək. Bu da bizim şunt müqavimətimizin batarya olduğu halda dəyəri. Bəli, artıq burada 8.2 voltajımız var. Bataryamız şarj olur. Laptopumuzu tam topladım. Bu bizim istiqlik dəyərlərimiz. Bataryamız da artıq şarj olur. Bu qədər. Növbəti videomuzda görüşərik. Sağ olun.